Hal-hazırda Tərtər rayonunun ərazisində 450 hektardan artıq xurma meyvə bağları salınmış və əhali bu işdə həmişə yaxından iştirak etdiyinə görə bu istiqamətdə aparılan işlər davam etməkdədir. Hər bir ağaçdan 100 kilograma qədər məhsul götürürük. Bizim bağda kalokun şipurun növüdür, ispan növüdür, bir də adi xurmadır. Üç növdən ibarətdir. Ən məhsuldarı şipurun sortudur. Belə ki, o həm xəstəliyə, həm də iqlimə davamlıdır. Rusiya bazarlarına, Ukrayna bazarlarına aparırıq. Bizim bu məhsullara tələbat çoxdur. Və maliyyası da malını orada təhvil alır bizdən. 5-7 gün müddətində təhvil alır və bazara çıxardır, malı satır rahatçılıqla. Bizi də rahat yola salırlar.